Salam değerli izleyiciler. Yadınızdadırsa dünən bir video paylaşmıştım ki, Qaxda bəy öz toy günündə qonağı bıçaqlayıb. Əslində vəziyyət necəymiş? Dinləyək, ondan sonra deyəcəklərim var. Bu yolubdur. Özünün keçmiş sevgilisi deyək də. O toyda da böyle bir hadisə baş verib ki, gəlin maşının qulüşü teyinə kağız, kimsə kağız salıbdır. Orada nəsə yazıb qoyublar. O yazdığını bilmirəm, nə yazıb, nə yazmayıb. Onu da aparıb veriblər bəyə. Bəy də bunu oxuyandan sonra axtarıb qardaşın oğlunu tapıbdır. Razborkaya çağırıbdır o üçün bunu. Qaxda bəy toy günü əlini qana buluyub. Dədəbəy sakini olan bəy 21 yaşlı Ariz Əhmədov 25 yaşlı Yaməş Xəmirini bıçaqlayıb. Deməli nə baş verir? Qızın bəy deməli öz evləndiyi qızın keçmiş sevgilisini bıçaqlayıb. Əvvəla ümumiyyətlə ailə quranda bilin kimi alırsınız, kimlə evlənirsiniz. Sabahları toy günü başınıza belə şeylər gəlməsin. Yaxşı ki hələ toy günü bilmirsiniz. Bu bir. İkincisi, sən əgər bunu tanımırsansa qardaş, bundan niyə evlənirsən? Üçüncüsü, o quluşu telə kimsə nəyəsə soxub, neyinib filan. Yəni bilirsiniz, söz tapmıram əslində demək. Bu, burada qəşəng təhqiramiz ifadələrin yeri var, amma ki hayf ki olmaz demək. O quluşu telə onu soxanın nə işinə qalıb və yaxud da bəy niyə maraqlanmayıb və bir də bir şey deyim, o ərə gedəndə tez nömrəsini dəyişən qızlar. Elə qələtlər eləyin ki, toyumuzun günündə belə şeylər üzə çıxmasın. Yeri gəlmişkən bu mövzunu bugün, deməli 27 iyulda axşam saat 8-də YouTube kanalımızda olan müzakirəmizdə İntiqam Valihoğlu və yaxud da İmedia TV YouTube kanalımızda olan verilişimizdə geniş müzakirə eləyəcək. İştirak eləyin, fikirlərinizi bildirərsiniz. Və həqiqətən də, yəni mənə belə qaranlıq qalan məqam odur ki, sən Gədəbəydən gedib Qaxdan qız alırsan, tamam, bunu başa düşdük. Və yaxud da Gədəbəydən gedib Qaxda evlənirsən, bunu da anladıq. Baxmayaraq ki, ayrı regiondur, ayrı istiqamətlərdir filan. Amma bir maraqlandı, qardaş, sən toy günü görürsən, hələ bu toydan sonra gör nələrin üstü açılacaqmış. Yenə də deyirəm, o nişanlanan kimi nömrəsini dəyişən qızlar. Elə qələtlər eləyin, cəmatın uşaqlarını aparıb cibilə salmayın. Biri belə bədbaxt oldu, biri də belə bədbaxt oldu.